Qətərin Əl Cəzirə telekanalı işğaldan azad edilmiş Ağdam rayonundan reportaj hazırlayıb. Müxbir Üsama İbn Cavid Ağdamın Cümə məscidini ziyaret edib. O, rayonda dağıntılardan başqa heç nə qalmadığını bildirib. Arxamdakı məscid şəhərin tam mərkəzində yerləşirdi. İndi o tərk olunub və vandalizmə məruz qalıb. Bura gəlməyə çalışan insanlarla danışırdıq. Çoxlu sayda insan bura gəlməyə çalışır. Hərbi postlarda bunu müşahidə etdik. Lakin hərbiçilər onlara bildirdilər ki, minalanmış bölgələrlə əlaqədar onların bura gəlməsi çox təhlükəlidir. Təkcə hərbi qüvvələrin bura doğru hərəkəti zamanı yolda olan 150-yə yaxın mina zərərsizləşdirilib. Burada eyni zamanda Ağdamın mədəniyyət mərkəzi olub. Bu mərkəz öz musiqisi ilə tanınıb. Ağdam öz istedadlı insanları ilə məşhur olub. Hətta Sovet İttifaqı dövründə bura ticarət hubu kimi istifadə edilib. Lakin indi bütün bunların məhv olduğunu görürük, deyə jurnalist vurğulayıb. Qeyd edək ki, Azərbaycan ordusu ötən gün Ağdama daxil olub. Rayon 1993-cü il 23 iyuldan işğal altında idi.